mövsüm 1-ci divizyonda bir-birinin ardınca reallaşdırdığı transferlərlə Kəpəz bütün diqqətləri üzərinə toplamağı bacardı. Sarı Göylər heyətinə qatdığı oyuncularla kənardan sanki aşağı dəstə komandasını yox, məhz Premier Liqa kollektivini xatırladır. Gəncəlilər ötən mövsümdəki heyətində köklü dəyişikliklər edərək qarşıdakı çempionata indidən iddiasını ortaya qoyub. Komandanın demək olar ki, yarısı yenilənib. Belə ki, ötən ayın sonundan transfer çalışmalarına başlayan dağlılar 9 futbolçu ilə güclənibler. Bu oyuncular arasında vaxtıyla elitada gəncəllərin heyətində çıxış edən Tural Rızaev, son mövsümü Gürcüstanda legioner heyatı yaşayan İbrahim Qədirzadə, Qarabağ və Zirə kimi klubların şərəfini qoruyan Nicat Süleymanovu misal göstərmək olar. Yeni transferlərdən ən səs-küyə səbəb olanı isə Cavid İmanverdiyevin Kəpəzə keçidi olub. Premier Liqada iddialı komandalarda oynayan tanınmış futbolçu da yeni mövsümdə Gəncə klubunun uğurları üçün tər tökəcək. Azərbaycanın yaxşı futbolçuları, keçmiş veteran futbolçuları var ki, vaxtilə yəni gəlib Kəpəzin qapısını döyüb Kəpəzdə oynayıblar. Yəni mənim üçün də qürur vericidir ki, bu gün mən Kəpəzə gəlmişəm. Bura futbol vətənidir, futbol şəhəridir. Həqiqətən burada futbolu çox sevirlər. Ona görə də buranı seçdim. Həqiqətən Yaşar müəllimi də çoxdan tanıyıram. Çox hörmət elədiyim bir baş məşqçidir. 21 yaşlarda bir yerdə işləmişik. Yəni mənə xoş oldu, həqiqətən xoş oldu. Yəni demək istədiyim odur ki, burada çox xoşbəxtəm. Həqiqətən çox xoşbəxtəm. Bugünkü gündə yəni həqiqətən istəyirəm ki, Kəpəz komandasından yenidən bu şiliqaya çıxım. Çünki Kəpəz komandası tarixi bir komandadır. Həqiqətən Kəpəzin bugünkü gündə Premier Liqamızda oynamaması həqiqətən üzücüdür. Əslən Şəmkirdən olan Cavid İmanverdiyev mövsüm öncəsi iddialı danışıb. Yarım müdafiəçi Kəpəzin rəqibləri üçün baş ağrısı olacağını bildirib. Komandada uzada bilərsən, udada bilərsən. Yəni mən demək istədiyim odur ki, heç vaxt biz uduzsaq da belə mübarizəsiz uduzmayacaq. Heç kim gəlib əlini, qolunu sallayıb, yəni rahat bizi heç kim uda bilməyəcək. İlk üstlükdəyik, Allahın izniyinə çox inanırıq. Yəni komandamız, gözəl kollektivimiz var, yaxşı kollektivimiz var, mehriban uşaqlardır, yaxşı futbol oynayan uşaqlar var. İnşallah Yaşar müəllimin də başçılığından, yəni çempionata qədər tam ideal bir heyət olacaq. Gəncəllərin yeni oyuncusu azarkeşlər haqda da fikirlərini bölüşüb. İmanverdiyev futbolda 12-ci oyuncu sayılan fanatların dəstəyinin çox önəmli olduğunu ifadə edib. Futbolun qanudur, harada oynayırsan oyuna fərqi yoxdur. Sən futbolu birinci növbədə futbolu gözəlləşdirən azarkeş olur. Yəni mən də yəni bilirəm Gəncə azarkeşindən Gəncə camiyası haqqında məlumatım var. Çünki özüm də Şəmkirliyəm. Həmişə də bilmişəm, yəni burada dəfələrlə də gəlib başqa komandalarla Kəpəzə qarşı oynamışam. Həqiqətən hörmət eləyirəm, yəni futbol, yenə deyirəm, futbol şəhəridir bura. Yəni inşallah ki, onların da dəstəyiylə birinci növbədə yəni Kəpəz orkestrinin dəstəyi bizə çox önəmli olacaq. Həqiqətən yəni biz onların dəstəyiylə inşallah ki, ilk üçlükdə olacaq. Yəni buna çox, yəni çox rahat inanıram. Cavid İmanverdiyev zəngin karyeraya malikdir. 31 yaşlı orta xətt oyuncusu ayrı-ayrı vaxtlarda Karvan, Nefsi və Sumqayıt klublarında elitada top qovub. Həmçinin Elazığ sporun heyətində Türkiyədə legioner həyatı yaşayan Cavid Azərbaycanın 21 yaşlardan ibarət və əsas milli komandalarında da forma geyinib. Orxan Cəfərzadə, Rüfət Vaqifoğlu, Gəncə.